Hər vaxtınız xeyir olsun əziz və dəyərli izləyicilərimiz. Sizin üçün günün jackpotunu çıxardıram satışa. Avtomobilimizin ili 98-ci il, 2 motor Çeşkadan söhbət gedir. Avtomobil sahibinin verdiyi məlumata əsasən motor, korobka, kuza ideal vəziyyətdədir. Kuzada qətiyyən udar yoxdur. Arxa qabaq ətraflı göstərəcəm sizin üçün. Salon səliqəli vəziyyətdədir, gördüyünüz kimi. Yalnız bu qapının belə abisovkaları falan qoyulmalıdır. Avtomobildə udar bir daha qeyd edirəm. Qəti yoxdur, motor korobka əla vəziyyətdədir. Lükunacan var, polnu full komplektasiyada avtomobilimiz. Şam diskləri altında, arxada qəti udar yoxdur. Bakavin longeron təmiz. Patpresi gördüyünüz kimi çatdı. Çox təcili satılır. İki motorların qiymətini bilənlər bilir ki, 10-11 mindən aşağı deyil. Cəmi 7900 manat. Avtomobil sahibidir. 400 manat salonun zəhmət haqqısıdır. 98-ci il 2 motor Çeşkamız salondadır. Buyurub yaxınlaşa bilərsiniz. Bu avtomobil qalmayacaq.